Ya da sol beni, ya
Buradan seslenmek istedim. Bir kısmı dedi ki ay Serhat teyzem bizi okutturmuyor, sesimiz yerinde olmuyor, yorgunam. Ama doğrudan da bugün Brilliant Hanım, Zülfiye Hanım, Eyyub Mellim, İlgan Mellim, Dadaşovlar ailesi bir daha bak bu istedadlarını sübuta getirdiler ve doğrudan da 24 saat sesi yerinde olan, sesi ona yol yoldaş olan Brilliant Hanım. Biz sayılmayalık doğrudan da teşekkürümüzü bildik size. Ben darıxıram, bilsen de fanagram olandı, ben darıxıram. Ben bilirim. Kaşınıram, öyle bir ki. Alergiye gelir. Alergiye gelir mene. Ümumiyyətcə, indi biz heç bir şey eləmədik. Sadəcə tamaşaçılarımızla təmasda olduq. Bir də o enerjimizlə paylaşdıq, yəni onu bölüşdük. O daxili ailəmizdə olan, ürəyimizdə olan enerjini bölüşdük tamaşaçılarımızla. Çox sağ olun, Brilliant xanım. Musiqinin gözəlliyi qədər həyat arz oluyor sizə. Mən bugün, bax, burada da aldım o enerjini. Başarırsınız, bax, belə insanı isti suya, soyuq suya, o bu havanı bizə hiss elətdirməyə başarırsınız. Zülfiyyə xanım, dərin təşəkkürümü bildirəm sizə. Ramalı, çox sağ olun. Kəmilə, İradə xanım, Lalə xanım, Eyyub müəllim, İlqar müəllimi görmürük. Dərin təşəkkürümüzü bildiririk. Brilliant xanım, əslində vurğulamaq istəyirəm ki, doğrudan da çox məhsuldar müğənnilərimizdən də Brilliant xanım. 4 ildən artıq Space kanalında Brilliant xanımın verilişi yayımlandı. Gözəlliyi dünyanı xilas edəcək. Biz bilirik ki, verilişlər hələn belə uzun ömürlü olmur. Amma sizin sayənizdə bax bu veriliş baş tutdu, həyata keçdi, gerçəkləşdi. Akademiya layihənizlə neçə-neçə gənclərə dəstək oldunuz. Onların səhnəyə vüsət almasına, belə solo kariyera yaratmaqlarında dəstək oldunuz. Çox sağ olun, Brilliant xanım. Bax bu ürəyinizə görə, dəstəyinizə görə. Çox sağ olun ki, varsınız. Və, çox sağ olun, siz varsınız. Bilmirəm, siz özünüz hansı abu havada olursunuz o mahnıları ifa eləyəndə, amma həmişə insanlara xoş enerjini ötürməyə müvəffəq olursunuz. Yavaş-yavaş proqramımızın sonuna yaxınlaşırıq. Brilliant xanım, adət ənənəmiz var. Tortu kəsəcəyik hal-hazırda. İhmalca, ahəsli olaraq. Və Roka Şoka Şirniyyat evinə dərin təşəkkürümü bildirmək istəyirəm. Brilliant xanım, tortu kəsək zəhmət olmasa. Zülə kəssin. Yox, düşər düşmə məzləyə olar. Düşər düşmə zəhmət olsun.
təbrik edirik sizi. Mən Şirini yiyənəm də bilirsiniz. Özü burada neçə dəfə qonaq olmuşam. Bəli. Burada pişən tortun bir başqa dadı olur. Çox sağ olsun. Bir də Vaqif müəllimə təşəkkürümü bildirmək istəyirəm. Bəli. Əvvəl özüm yiyəcəm, heç fikirləşməyin ki, mən kiməsə bunu yedizdirəcəm. Bravo! Təbrik edirik sizi, Bülən xanım. Elə dediyiniz kimi də heç vaxt gözəlliyinizi itirməyəsiniz. Ürəyinizdən keçən istəyələri, arzuları... Özünüzə yaxşı baxın, gözəlliyinizi heç vaxt itirməyin. Proqramımız yavaş-yavaş sona çatır. Bülən xanım, ürəyinizdən keçən istəyələri, arzuları tamaşaçılarımızı ünvanlaya bilərsiniz. Çox sağ olun, minnətdaram. Doğrudan da yoruluram bəzən. Özümdən xəbərim olmur da, o enerjini ötürürəm, çox yoruluram. Amma mən buyam. Yəni, mən başqa cür ola bilmirəm. Hamıya da arzu edirəm ki, olduğu kimi olsunlar. Daxili aləmləri necə istəyirsə, elə də olsunlar. Qoy rişqəndələsinlər, qoy səsin fırıldasın, qoy nəsə olsun. Amma sən özün ol və təbii ol və o günü yaşa. Mən gülümü, hə, biləyəm, göstərişinə gülümü. Mən hamıya can sağlığı arzu edirəm. Yoruluram nə barədə dedim. Bax, bugündən artıq səhərdən sənin yəqin verilişinin anonslarını görüblər. Bura gəlinə qədər mən bilmirdim, saçımı düzəldim. Heç olmasa bir pudralanım, yoxsa telefona cavab verim. Yoxsa telefona cavab verim. Amma yenə də tamaşaçılar ayağımın altında bu möhkəm zəmini yaratdıqları üçün onlara təşəkkürümü bildirəm. Bu zəmini onlar öz məhəbbətləri ilə yaradırlar mənim üçün. Məni dağla yıxmaz. Çox şükür olsun. Çox sağ olun, Bülən xanım. Mən də təşəkkürümü bildirəm sizə. Çox sağ olun, Lailə xanım sağ olsun, İrəlidə xanım, sən çox sağ olun, Eyyub çox sağ olsun, mənim əziz dostum Zulinka çox sağ olsun. Cəmil, Ramal, İlqar mənim. İlqar harasa getdi. Musiqiçilərimiz çox sağ olsunlar. Çox sağ olun. Sər kim əziyyət çəkibsə, Əlişqi gəlb saçımı pis yaxşı da nəradı düzətli vaxtı nə yoxşam? Mən əslində, Bülən xanım, çox gözəl gözəl. Əslində insanın daxili gözəlliyi onun özünə çəkir, Bülən xanım. Siz həmişə gözəlsiniz, həmişə yaraşıqlısınız və məhəbbətinizlə, sevginizlə, həmişə bax belə ətrafınıza sevgi, məhəbbət saçasınız, həmişə belə qalasınız. Və mən söyləyirəm ki, Bülən xanım doğrudan da müğənni olmağından əlavə bir-birindən gözəl ifalarınızla incilər, töhfələr bəxş edirsiniz. O tamaşaçı ordunu ardınızla çəkib aparmağı bacarırsınız. Biz sizə güvənirik. Səhnədən heç var əksik olmayasınız, Bülən xanım. Həmişə belə qalın. Mən sənə çox şükür. Mən də qarşılıdır. Var olasınız. Xayiş edən musiqiçilərimizdən bir tuş gəlsin bizə. Tamaşaçılarımızdan bax belə sağ olaşaq. Sağ olun, sağ olun, qalın. Görüşmək ümidi ilə. Gələn şənbəyə qədər. Come on.